14 noyabr 2023-cü il. Qubadlı rayonu Xələt kəndinin aşağı hissəsi. Qayaların möhtəşəm düzülüşü. Baxın, belə. Bu möhtəşəm sənət əsəri, Allah Taala tərəfindən yaradılmış bir əsər. Suyun səsini də eşidirsiniz də. Aha, baxın, gəz yaxınlaşaq. İsim əlim icazə versəm buradan. Buyur, bax, belə. Şəlalə səsi, suyu. O bir neçə yerdən axır. Ona görə elədi. Amma yuxarısını gedə bilər yora. Oranı gedə bilərik. Burada dərən səsi. Aşağıda Qubadlı rayonu. Şəhərin özü. Bu tərəfdə, sol tərəf Mahmudlu kəndinə qalxan yol. Baş tərəfdə meşəlik. Videonu saxlayaq. Gəldi çıxdı xara. Şəlalən düz. Başın üstünə. Yuxarısına. Bura sıldırım qayadır. Biraz ehtiyatlı olaq. Aha. Buradan su gelir bura. Aşağı hündür qayalıqdır. Çox yüksək yerdir. Biz qalxmalıyıq yuxarı ki suyu sərbəst şəkildə görə bilək. Buradan su almışlıqdan gedir. Çünki görmək olmur, hər tərəfi çox-çox bürüyüb. Qaya, möhtəşəm qayalıq. Necəsiz? Heç belə gəzmişsiniz bu dağlarda? Baxın. Hərdən bir sizi gətirib gəzdirəcəm buralarda. Baxın, bizim uşaqlıqlarımız, uşaqlığımız bax burada keçib. Belə yerlərdə. Suyun şirutunu görürsən. Ha? Bu buralardan çıxmış o tərəfdən. Yox, bu Çoxçumacı Xələcin başının üstündə orada dərəfazın yeri var. Göstərdim mi? Bax, oradan gəlir. Bulaqlardır da, bulaqlardan süzür. Bulaqlar süzüb belə formada. Gəlir, çıxır bura. Bu da quş üzümüdür. Quş üzümü. Əlindəki ağac akasiyada. Düşək. Ekrana düşək. Gözümüzə gün düşür. Belə. Baxın bura uşaqlar. Gördünüz? Belə. Gözəl. Bura hə, indi payız fəslində bu cürdürsə. İndi yazı bu nədir? Bəh, bəh, bəh. Yaz bura möhtəşəm olar. Getdik. Belə. Allaha ki Allah Taala nəsib elədi, gəldik bu torpaqlarımızı gördük. Şükür Allah Taala rəhmət eləsin şəhidlərimizə. Allah Taala can sağlığı versin qazilərimizə. Amin.